Sahibkarlıq subyektlərinin normativ texniki sənədlərə əl çatanlığının təmin edilməsi məqsədi ilə yeni yaradılan standartlaşdırma üzrə Dövlət fonduna Dövlət standartları, texniki şərtlər, beynəlxalq və dövlətlər arası standartlar, müqavilələr, onların tətbiqi qaydaları haqqında rəsmi məlumat və sənədlər əksini tapır. Fondun resursları istehsalla məşğul olan yerli sahibkarlara müasir texnologiyalı, rəqabətə davamlı məhsul istehsalına imkan yaradacaq. Bundan başqa istehlak mallarının ixracı ilə məşğul olan sahibkarlarımız öncədən idxalçı ölkələrin tələblərini əldə edə biləcəklər ki, bu da ölkəmizin ixrac potensialının artırılması, eyni zamanda sahibkarlarımızın beynəlxalq ticarətdə rastlaşdıqları texniki əsaslısız maneələrin aradan qaldırılmasına xidmət edəcəkdir. Qanunvericiliyin tələblərinə görə texniki tənzimləmənin şamil olunduğu istehlak mallarının dövriyyəsi ilə məşğul olan sahibkarlar üçün Fondda saxlanılan standartların icrası məcburidir. Belə ki, standartın tələblərinə cavab verməyən malların satışı qadağandır. Bu hal istehlakçı hüquqlarının pozulması halı kimi qiymətləndiriləcəkdir. İnzibati xətalar məcəlləsinə əsasən standartların və digər normativ sənədlərin tələblərinə cavab vermən malların satışını həyata keçirmiş və səfərlə şəxslərə qarşı 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslərə qarşı 4000 manatdan 6000 manata qədər inzibati sanksiya tətbiq olunur. Sahibkarlar standartlaşdırma üzrə sənədlərin rəsmi nəşrlərini Azərbaycan Standartlaşdırma İnstitutunun internet saytı vasitəsilə və ya kağız daşıyıcılarda əldə edə bilərlər.